Naxçıvan Əlahiddə Sərhəd Diviziyasında görkəmli hərbi xadimi General Cəmşid Naxçıvanskinin 120 illik yubileyinə həsr olunmuş tədbir keçirilib. Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondunun təşkilatçılığı ilə keçirilən tədbiri giriş sözü ilə Naxçıvan Əlahiddə Sərhəd Diviziyasının zabiti Allahyar Allahyarov açıb. Daha sonra Naxçıvan Muxtar Respublikası Ali Məclisinin sədri yanında Gənclər Fondunun icraçı direktoru Məmməd Babayev çıxış edərək görkəmli sərkərdənin keçdiyi döyüş yolu haqqında ətraflı məlumat verib. O bildirib ki, Azərbaycanda ilk milli atıcı diviziyanın yaradıcısı olan Cəmşid Naxçıvanski məşhur Kəngərli nəslinin yetirdiyi 6 generaldan biri olub. Hərb tariximizə adını qızıl hərflərlə yazdıran bu sərkərdənin 120 illik yubileyinin qeyd edilməsi haqqında Azərbaycan Respublikasının Prezidenti İlham Əliyevin 2015-ci il 2 aprel tarixdə imzaladığı sərəncam mühüm əhəmiyyətə malikdir. Vurğulanıb ki, Naxçıvan Muxtar Respublikası Ali Məclisi sədrinin 2015-ci il aprelin 9-unda imzaladığı sərəncamla tədbirlər planı təsdiq edilib. Həmin plan əsasən Cəmşid Naxçıvanskinin 120 illik yubileyi doğub boya başı çatdığı Naxçıvanda da geniş qeyd edilir. Tədbirdə çıxış edən Əlahiddə Sərhəd Diviziyasının zabiti Fuad Heydərov Cəmşid Naxçıvanskinin həyat yoluna nəzər salaraq bildirib ki, o Azərbaycan hərb tarixində özünə məxsus yeri olan, 2 dəfə haqqında ölüm hökmü çıxarılan və böyük mənəvi sarsıntılara məruz qalan, amma bütün bunların qarşısında əyilməyən bir şəxsiyyət idi. Buna görə də Kəngərli tayfasının onlarla nümayəndəsi arasında bu generalın həyatı və fəaliyyəti maraqlı məqamları ilə seçilir. Onun keçdiyi ömür yolu bugünkü və gələcək nəsillərə örnəkdir. Sonda isə general Cəmşid Naxçıvanskinin həyat və fəaliyyətini əks etdirən sərkərdə filminə baxış olub. Niyat Bayramlı, Elçin Baxışəliyev xəbərlər.